sertifikasiya imtihanı veren müəllimlər, imtihandan kəsilən müəllimlər, onlara sonradan şans verilirmi? Şans veriləndən sonra özlərini ümumiyyətlə verilməlidirmi? Veriləndən sonra da özlərini doğrultmasa onlara nə təklif olunur? Beynəlxalq təcrübə nəyi göstərir? Bu barədə maraqlı bir sürətimiz var. Diqqət ekrana. İmtahandan kəsilən müəllim işləyəcək, amma dərs deməyəcək. Bu fikri bir neçə gün öncə keçirilən ictimai dinləmədə Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Biz demirik ki, nəticə göstərə bilməyən müəllimləri günahkar hesab edib kənarlaşdıracağıq. Məqsəd budur ki, aşağı nəticə göstərən müəllim uşağa dərs deməsin, deyə nazir əlavə edib. Müəllim ola bilər ki, orada kompüterlərdə bu dəqiqə problemlər olur. Ola bilər həyəcan keçirib. Nəsə də vaxtını düzgün bölüşə bilməyib. Bəli, işləyə bilər. Əgər o savad valideynləri qani eləmirsə, hər hansı bir müəssisəni qani eləmirsə, düzgün deyil. Ancaq belə də fikirləşəndə ailədir, ailə başçısıdır və pul aparmalıdır. Yenə nəsə bir yola vermək olar da. İnkişaf etmiş ölkələrə baxdıqda diqqət edirik ki, əgər orada müəllim öz fənni üzrə sertifikasiya imtihanına keçə bilməsə, əgər həmin müəllimin, demək olar ki, müəllimlik hüququ onun əlindən alınır. Daha sonra isə orada biraz daha ciddi tədbirlər görür və bir daha həmin müəllim dərs keçə bilmir öz fənni üzrə. Ekspertlər bildirir ki, dərsi tam tədris etməyə gücü çatmayan müəllimləri işdə saxlamaqla biz uşaqların təhsil hüququnu əlindən almış oluruq. Hətta mən düşünürəm ki, nəinki onlara deyək ki, bir il daha şans verilir, əslində həmin il onların deyək ki, kəsildikləri an onların əmək müqaviləsinə son verilməlidir. Niyə? Çünki nəticə itibarilə bir il daha onlar kimlərin övladına nəsə öyrətməyə çalışacaq. O zaman həmin insanların öyrənmə hüququ pozulmayacaq mı, təhsil hüququ pozulmayacaq mı? Bəs görəsən həmin müəllimlərə məktəb daxilində başqa hansı işlər həvalə oluna bilər? Uşaq birliyi rəhbəri kimi fəaliyyət göstərə bilərlər, hansısa təşkilati işlərə, texniki işlərə yönləndirilə bilərlər. Onlar da istəsələr davam edərlər, istəməsələr əlbəttə artıq məktəblə yollarını ayırıb müxtəlif başqa müəssisələrdə əmək fəaliyyətinə davam edərlər. Biz bəzi ölkələrdə görürük ki, həmin müəllim məktəbdə olan, təhsil müəssisəsində olan kitabxanada işə düzəldilə bilir və yaxud da ki, hər hansı bir ictimai, sosial fəaliyyətlər üzrə, dərnəklər üzrə bir peşədə, bir vəzifədə çalışa bilir. Bu kimi imkanlar yaradılır müəllimlər üçün. Ümid edirəm ki, Elm və Təhsil Nazirliyi də bu yöndə müəyyən addımlar atacaq və bir il şans verilir də onlara, yəni sertifikasiyadan sonra bir il şans verilir. Bir il içərisində onlar öz işlərini öyrənə bilərlər. Amma yox, növbəti ildə öyrənə bilmədilərsə, deməli, bunların artıq bir idraki problemləri var ki, 10 ildir, 15 ildir icra etdikləri peşənin səriştələrini bir il kəsilirlər, növbəti ildə icra edə bilmirlər. Qeyd edək ki, gələn ilin iyun ayında sertifikasiya imtihanında aşağı bal toplayan müəllimlər yenidən imtihan verəcəklər.